Suallardan biri də budur ki, qadın burnunun kənarına qaş qoydura bilərmi? Qaş nədir? Daş. Daş mı? Daş. Harə qoydurun daşı gətirir? Daş ona yerdir. Tanı. Bunlar nə var? Beşində var. İndi etlər aydındır. Yəni burnunu deşdirib bura şey, nədir ona görə? Xana taxırlar. Bu olmaz, qardaşlar. Bu olmaz ona görə ki, tənə taxmaq gəlibdir. Tənə taxmaq gəlibdir. Amma burnuna taxmaq bu problemdir. Burnuna taxa bilərlər, nə bilim, şey, bu olmaz. Bu olmaz, məncə bu başqalarına bənzəməkdir bir tərəfdən. İkinci tərəfdən də hətta qadın niqab taxsa belə. Hətta qadın niqab taxsa belə. Yəni, o, yəni ki, deşik zat qalacaq burnunda. Qısacası, qadın uzaq durmalıdır. Burnunu zadın deşirməkdən, tanatıza taxmaqdan Allah-u aləm. İxlasla.com saytı tərəfindən təqdim olundu.